Aspen Milli Ligası'nın 19. turu sərsivəsində Xəzərnəşin Ərvan oyunu sonrası oyunun bağlı fikrini bildirmək için Xəzərnəşin baş məhcisi Elbus Mamadov söz verir. Sual olsa söz verir. Deməli oyun haqqında onu deyə bilərəm ki, çox gərgin oyun keçdi. Baxımlı futbol alınmasa da buna bir amil var ki, yəni ilk oyun çox vaxtı elə bax belə alınır. Əsas ehtiyat edildiyim şey bu oyundan qabaq bir şey var idi ki, uşaqların fiziki durumu. Fiziki durumundan biraz yana çox geri qalmışıq oldu komandalara rəğmən. Çalışacaq gələn oyunlarda bu amili aradan götürək. Narazı qaldığım futbolçu yoxdur. Səhvlər var idi. O səhvləri biz bilirdik ki, o səhvlər olacaqdı. Sadəcə o səhvləri gələn oyunlarda təkrar edəməyik.